Azərbaycanda parlament seçkilərinə 4 ay qalıb. Normalda indi ölkə seçki ab-havası ilə alışıb yanmalı idi. Ancaq indi bizdə mənzərə başqadır. Seçki heç kimin yadına düşmür. Burada qəribə bir şey də yoxdur. İllərdir kobudcasına tam saxtalaşdırılan seçkilərə cəmiyyətin inamı ölüb. Artıq beynalax hesabatlarda bu fikir açıq yazılır ki, xalqın, Azərbaycanlıların seçki yolu ilə öz hakimiyyətini dəyişmək imkanı əlindən alınıb. Bu hakimiyyətin cəmiyyəti şuursuz formada inqilab va sürüşləməsidir. Axı kim deyib ki, seçki olmayan yerdə dəyişiklik olmur? Olur. Sadəcə mədəni dünya qəbul edib ki, cəmiyyət çündə elə hakimiyyətdəki qüvvələr üçün də, dəyişikliyin ən rahat, ən ağrısız, dinc yolu demokratik seçkilərdir. Dünyada seçki sistemini sıradan çıxaran saxtakarların son ağibəti ilə bağlı çox ibrətənamiz nümunələr var. Onların hamısına nəzər edəndə bəlli olur ki, seçkini məhv etmək bir hakimiyyət üçün öz qəbrinə qazmaq öz oturduğu budağı baltalamaq kimi bir şeydir. Lap yaxın keçmişimizdə bu məsələyə görə başı dərdə gedən əskər Əkayev, Saddam Hüseyn, Qezzafi, Hüsnü Mübarək və başqalarının xatırlasaq məndə bəs edir. Səsçinin təşkilinə, onun demokratik keçirilməsinə cavabdeh birbaşa dövlət hakimiyyəti orqanlarıdır. Onların bu vəzifəsidir. Fəqət nədənsə bizdə bəziləri ölkədə seçki mühitünün olmamasına, saxtalaşdırmaya görə müxalifəti ittiham edir. Bu qəbildən olan insanlardır ki, əsasən əllərini ağdan qaraya vurmaz, amma hər məqam düşəndə Azərbaycan müxalifətini qınaya və sözlərinin nidasını müxalifət heç nə etmir, fikri ilə qoyarlar. Bu qəbildən olan başqa fikirlər də sizə yəqin ki, tanışdır. Məsələn deyirlər, müxalifət yenilənməlidir. Ənənəvi müxalifət getməlidir. 22 illik müxalifət olmaz və s. Gəlin bu fürsətdən istifadə edib müxalifət barədə ətraflı söhbət açaq. Birinci iddədən başlayaq ki, müxalifət köhnəlib, getməlidir. Yəqin ki Azərbaycandan başqa dünyada elə bir yer yoxdur ki, afdərtar rejimi qoyub müxalifətin istifasını tələb etsinlər. Müxalifətdən xoşun gəlmir, səs vermə, onun sıralarına yazılma. Bununla da məsələni bitir. Daha istifa şüarlarına heç gərək də qalmır. Müxalifət axı sənin vergilə dolanmır, sənə bahalı kredit vermir, əkininə biçininə gələn suyun qabağını kəsmir, məhkəməsi yoxdur ki, səni haqsız tutsun, polisi yoxdur ki, səni günahsız yerə duban qalasın. O pis işləyirsə Birinci özünə zərbə vurur. Hökumətin pis işləməsi isə ucdan tutma hamımıza. Ona görə də ağıllı və düzgün adamlar müxalifətin yox, səlahiyyət sahibi olan hökumətin tənqidini edirlər. Bu çox sadə bir qaydadır. Başqa bir yanda mən sizi dəvət edirəm, çox uzağa yox. 10-15 il geriyə boylanasınız. Müxalifət adına iddia edən nə qədər partiya artıq ortalıqda yoxdur. Meydanda görünmürlər. Nə liderləri, nə özləri. Onların adına çəkib heç ruhlarını da nə rahat etmək istəmirəm. Özünüz tanıyırsınız. İndi sual yaranır. Bu yeni müxalifət iddiasında olanlar niyə gəlib həmin boşalan yerləri tutmurlar? Bunun əvəzində hələ də mübarizənə davam etdirən ənənəvi müxalif qüvvələrə muz qoyurlar. Deməli niyyətləri saf deyil. Belə iddialar ya yuxarıların təlimatı ilə ya ifrat egoizmdən, bir də ola bilər ki, elementar siyasi təhlil qabiliyyətinin çatmamasından qaynaqlansın. Biz hətta hökumət mətbuatında da ürək ağrısı ilə qələmə alınan yazılardan belə oxuyuruq ki, onlar kədərlə müxalifətin zəyif olduğunu vurğulayırlar. Siz Allah özünüz düşünün. Hansı ağlı başında olan siyasi qüvvə rəqibinin zəyif olmasına görə dərtd çəkir? Əksinə bu vəziyyət iqtidar üçün göydən düşmədir. Real həyatda da Əliyev hakimiyyəti qanuni və qanunsuz bütün vasitələrindən istifadə edir ki, müxalifəti nəyin ki zəiflətsin, hətta məhv etsin. Amma hələ ki bundan ayıl ola bilmirlər. Yadınızda qalıbsa İlham Əliyev 2008-ci ildə Azərbaycanda müxalifət olmayacaq vədini və vermişdi. Amma bu alınmadı. Ən nəhayət, müxalifətə zəif olduğuna görə irad bildirən insanlardan mütləq bunu soruşmağı unutmayın. Sən özün müxalifətin güclü olmasından maraqlısanmı? Maraqlısansa barmaqlı qaflağa görək nə etməsən. Əbilvəz Əlcəb bir dəfə onun kadrlərini radd tutanlara yaxşı bir cavab vermişdi. Demişdi ki, olanımız budur. Gedib Fransadan Xalq gətirən deyirik ki, indi hər kəs aydın olmalıdır ki, heç kim anadan olanda onun metrikasına müxalifətçidir, yazılmır. Müxalifətçilik seçimdir. Şəhərlə barışmaq istəmirsənsə, sən də hünər göstərib müxalifətçilik etməlisən. Buna gücün çatmırsa, barı müxalifəti qaralamaqdan, mübarizə aparan insanları gözdən salmaqdan, onlar barədə şübhə toxumu səpməkdən uzaq olmalısan. Gələcək 22 il müxalifətçilik olmaz söhbətinə. Bəri başdan qısa bir fikri deyim, heç kimin qəlbinə dəyməsin. Bu iddianı səsləndirmək təmiz savadsızlıq əlamətidir. Bu fikri deyən adam, adım ki, məmnunam ki, bircə siyasi ədəbiyyatın üzünə açmayıb. Mən uzaq əllərdə 10 il davam edən diktatoralar, avtokrat rejimlər barədə danışmayacağam. Bugünkü müxalifətə 22 ildir ki, mübarizə aparırsınız, nəticəsi yoxdur deyən adamlar, 70 il mübarizə aparan Sovet disidentləri barədə, eləcə də ömrünün axırına qədər bir an mübarizəsini tərk etməyən Məmmədəmin Rəssuladə və onun əqidaşları barədə də Eyni ikrah doğuran ritorikada danışa bilərlərmi? Problem müxalifətin 22 ildir hakimiyyəti dəyişə bilməsində deyil, daha ciddidir. Müxalifəti o zaman 22 il yerində saymaqda qınamaq olardı ki, şəffaf, ədalətli seçki müddəti olsun və onlar hər dəfə belə bir seçkidə məğlub olsun. Bizdə isə hər seçki saxtalaşdırılır, özü də hakimiyyətdəki qüvvənin xeyrinə. Buna görə də uzun illərdir Azərbaycandakı sərt, amansız rejimin qarşısında çəkilməyən Mərd mürdanın mübarizəsini davam etdirən adamlara tənəyox təşəkkür etmək lazımdır. Azərbaycanda normal vətəndaşla hesablaşan, onlara təhqiramiz münasibət göstərən hakimiyyətin olmaması üçün isə mütləq və mütləq müxalifət olmalıdır. O müxalifəti isə aidan gələn insanlar yox, elə biz azərbaycanlılar özü formalaşdırmalıdır. Daha da güclü etməlidir. Belə bir məsələ sizi qayğılandırırsa, siyasi hərəkətlər, partiyalar sizi gözləyir. Ya onlara qoşulun, ya da daha nümunəvisini özünüz yaradın. Palatanın liderləri İsaqəndər və Əli Kərimli mitingdə iştirak ediblər. Gənclər xüsusi fəalılıq nümayiş etdiriblər. Mitingdən çıxış edən Axaja Fəsədri Əli Kərimli deyib ki, 7 ilə yaxın müddətdən sonra Azərbaycanı azad görmək istəyən qeyrətli, cəsarətli insanlar yenidən bir yerə toplaşaraq meydanlara qayıdıblar. 7 ilə